Esselamu Aleyküm əziz Baraka Şərizən izləyiciləri. Elhamdülillah yağ aparatı işləyir, işləməyə davam edir. Sizə bugün təmiz çəkilmiş küncüt yağı barəsində məlumat vermək istəyirəm. Deməli, bu küncüt yağının çox faydalı var. Həkimlər, xüsusilə də fizioloji həkim bunu faydalarını qeyd edən vaxtı qeyd edir ki, bu kişi sağlamlığına çox faydalıdır. Yəni kişidə olan, lazım olan hər bir şeyi, yəni şərhdə yazacağam nələr barəsində, hər bir şey barəsində faydalıdır. Eləcə də qadınlarda hormonal sistemə kömək edir. Laktasiya üçün faydalı olacağını deyir. Eləcə də dəriyə faydalıdır. Dərinin bərpası, sürətləndirdiyini, yaraların sağalmasına və çapıqların azalmasına kömək eləyir. Eləcə də uşaqlar üçün kalsium zəifliyi olan vaxt uşaqları bununla masaj eləyirlər. Oynaq ağrıları, sümük zəiflikləri, kalsium çatışmamazlığında uşaqları bu küncüt yağından müalicə eləyirlər, masaj eləyirlər. Eləcə də içən vaxtı bunu ürək damar sistemini gücləndirir, sinir sistemi üçün faydalıdır və çox bundan əlavə qeyd olunmayan çox daha çox faydalar var. Gəlib bizdən götürə bilərsiniz. Sadəcə 8 manatdır.